Xəbər verdiyimiz kimi Azərbaycan tərəfinin çoxsaylı müraciətlərinə və aparılan müzakirələrə baxmayaraq Qarabağ-a silah-sursat və digər hərbi təyinatlı vasitələrin daşınmasının qarşısını alınması üçün nə Ermənistan hökuməti, nə də Rusiya sülh məramı tərəfindən bu günə də heç bir zəruri tədbir görülməyib. Və bütün bunların qarşısını alınması üçün Azərbaycan ordusunun bölmələri lokal zəruri nəzarət tədbirləri həyata keçirib. Bununla bağlı ən son məlumatları isə indi bizimlə Şuşadan canlı bağlantıda olan əməkdaşımız Şöhret Eyvazov dıracaq. Salam hər vaxtınız xeyir olsun Şöhret. Buyurun, hazırki vəziyyətlə bağlı ən son məlumatları sizdən eşidək. Salam Elnarə, salam hörmətli tamaşaçılar. Bəli, biz Şuşa şəhəri, Xankəndi Laçın yolunun yaxınlığında keçən hissədəyik. Bir qədər aşağıda, təqribən 50 metr aşağıda ekoloji aksiya keçirilir. Artıq 100 gündən çoxdur ki, 105-ci gündür ki, bu aksiya davam eləyir. Bu aksiyanın ən böyük əhiyyəti onda oldu ki, Həmin bu 105 gün ərzində, yəni keçən il dəqiq desək, dekabrın 12-sindən bu günə qədər həm Xankəndi istiqamətinə, həm digər e, Qarabağımızın digər yerlərinə, xüsusilə orada indi rus süvaramalarının müvəqqəti nəzarət zonası sayılır, həmin yerlərə birmənalı şəkildə e, istər Erməni silahlı birləşmələri, istərsə də onlar üçün silah və digər qeyri-qanuni vasitələrin daşınmasının qarşısı tam alındı. Lakin təəssüf ki, e, dediyiniz, e, siz vurğuladığınız kimi həm Erməni silahlı birləşmələri, həm də rus süvaramaları bir birbaşa çömeye ve nezaretiyle alternatif yollardan e, bu cür təxribatlar baş verirdi. Bir neçə gün bundan əvvəl de, e, martın 5 bu təxribatın da qarşısı alındı. Lakin ermənin tərəfi əksinə bir neçə gün, dünən və sırağa gün, iki, son iki gün ərzində həmin istiqamətdə yeni yollar çəkməyə, ...alternatif yolları genişləndirməyə çalışırdı və dəfələrlə həm Xarici İşlər Nazirliyimiz, həm Müdafiə Nazirliyimiz bəyanatlar versə də, həm nə Rusiya sülh məramlı kontingentinin nümayəndələri, nə də Erməni Silahlı Birləşmə ların üzləri buna məhəl qoymaq istəmirdilər, lakin dünən axşam saatlarından həm demək Rusiyanın müvafiq qurumlarının, media qurumlarının da həm e, qondarma qurumun belə deyək ki, e, media qurumlarında bu barədə məlumatlar yayıldı və az sonra da Müdafiə Nazirliyi bu faktla bağlı rəsmi açıqlama verərək, indi e, operatora da xahiş edirəm ümmi şəkildə göstersin. Çosalar kəndi, bax bu yüksəliyin arxasında. Xankəndi, Çosalar, Mirzələr tursu yolunun artıq tam nəzarətə götürüldüyünü bəyan elədi. Çünki Azərbaycanla başqa çıxış yolu qoymamışdılar və bu gün bütün bu yollar kimi elə bu durduğumuz bu yol kimi o yolda Azərbaycan ordusunun ən vizual, həm texniki, həm atış imkanları nəzarəti çərçivəsindədir və yəqin ki buna görə də artıq heç bir təxribata yol verilməyəcək. Bir də bunu xatırlatmaq istəyirəm ki, ötən il bu günlər yenə Azərbaycan xalqı üçün əlamətdar idi. Həmin dövrdə də fərli yüksəkliyi heç bir itki vermədən tam nəzarətimizə keçmişdi və e, və bu gün də e, yenə dünən və bu gün də biz daha bir əlamətdar günü yaşadıq. Hələ hazırda heç bir e, belə deyək, əməli şəraitində heç bir dəyişiklik yoxdur. Bizimlə qalın, nə dəyişiklik olarsa sizə xəbər etməyə çalışacağıq. Şöhret ətraflı məlumata görə təşəkkür edirik.